Salam kanalıma və yeni bir videoma xoş gəlmisiniz hər biriniz. Dünənki videomı istəyənlər bilir ki, mən ayaq təmizdirdim. Bunu ocaqda təmizlədim, ocaqda da bişirdim. Görünəcək gözəl bişibdir. Artıq ətlə sümük bir-birindən ayrılıbdır. İndi bu sümüklərin hamısını içərisindən seçib götürəcəm. Çox da gözəl bişdi. İndi bilmirəm, bunu ocaqda bişirmişdim, belə dadlı, ləzzətli idi. Yoxsa elə ayağın özü dadlı, ləzzətli idi. Həqiqətən çox dadlı, ləzzətli alınıbdı. O briqazanda bişirmişdim, gətirdim, tökdüm bu qazana. O biri qazan qaldı həyətdə. İndi onu da gedib təmizləyib götürəcəm belə etdim, bunu da son halını sizə göstədim. Sonra keçim vlogumun davamını çəkməyə. Bizim evin ən sevimlisi, uşaqlarımın sevə-sevə yedi bir yeməkdir bu yemək. Gəldim bağa. Çünki bu günlərim yemək bişirməyəcəm. Dünəndən biraz ikidan var. Həm də axşama bişirəcəm. Uşaqlar kəyfsi istəmişdi. Onlara kəyfsi hazırlayacam. Dedim yemək bişirməyəcəm elə Bunu təyirləndirəm, vaxtım boşa getməsin. Gəlim, bu bağı, bağçadan bir az təmizləyeyim. Axır dünən qurduğum ocaq da eləcə qalıb burada, çünki gecə gec götürdüm qazanı, tam pişdikdən sonra götürdüm. Ona görə qalıbdır burada. İndi ilk öncə bunu yandırım. Yavaş-yavaş bu burada yansın. Yandırmasam, qaldıqca qalır, qaldıqca qalır. Soruda iş qarışır, işə ələ bununki odiki harda təmizlədin ordan da yandırarsan çünki qaldıqca qarışır bir-birinə yansın güllərin də toxumlarından bir ikisini götürəcəm çünki çoxsun hç toxumu yaxşı deyil ona görə iç istəmirəm götürmə Mən dedim yaş olar, gec yanarlar. Onda tez yandı, elə qurumuş demək ki. Bu toxumlardan yığın tez. Bunların əsas buradır. Təmizləsəm, bura elə bir ki, neçildə təmizlənmir. Çox bərbad güldə görünür. Belə yığdıqca bir az təmizliyim. Belə beləcə də saxlayacam bunu. Arasında 5-6-sını yığsam bəsdir. 오. <목소리도> Çox belə yanır. Bilirsiniz nə yadıma düşdü? Bayram qabağı təmizlik eliyirdi yə. O vaxtlar Azərbaycanın olanda o yadıma düşdü. Hava belə qəşəng olur bayram vaxtı. Mart ayı yaxınlaşanda başlayırıq həyət bacar təmizlik eləməyə, yar yarpaq yandırmağa. İndi o gəldi yadıma düşdü. Nə qədər şirin şirin yanır. Elə bir ki bərəkət bağlayıbdı. Amma keç elə bir ki təmizləməli idi. Təmizlədim buranı. Təmizlədim deyəndə elə bircə yığdım, tökdüyüm hərsinə yandırdım. Nə qədə yandırmışam, nə qədə də qaldı. Töyümüşüm üzərinə yəqin ki bu yaşlıdır, yanmadı. Hələ buranı süpürmək var, təmizləmək var. Eh, hələ belə məsələ hamısı məni gözləyir. Yavaş-yavaş az az eləyəcəm ki, qutarsın. Özümü çox yormayacam. Bu günlük bu qədər. Bağbağca şrindən bircə güllərdən bu qaldı. Bunu da bağlayacam ki, qəşəng qalsın, əyilməsin yerə. İndi isə kevsə hazırlayacam. Bir az qanadım var, bir də toyuğun sinəti var. İndi bunları yaxşıca təmizləyəm bazardan almışam qanadları. Çünki bir dəfə pütürçükdan qanaad aldım, gətirdim, o da yaxşı çıxmadı deyə. Ondan sonra mən pütürçükdan qanat almıram. İndi bunları yaxşıca təmizləyim. İlk dəfədir ki, Kiev hazırlayacağam. Heç hazırlamamışam. İnşallah ki, yaxşı alınır. Əgər yaxşı alınsa, sabah yenə hazırlayaram, yeyərlər. bla dünən Narem toy vlogu paylaşmışdım. İzləyənlər bilir. Bir iki dənəsi gəlib yazıb ki, sən bunu bunu nə paylaşırsan, kimdənənsə icazə almırsan. Vallah o bizim qohumun toyudur. İcazəsiz mən heç kimin videosunu paylaşmıram. Qız özü oxuyandır. Yəni özündən icazə almışam. Özü də videoları mənə yolluyubdur. Məndə paylaşmışam. Yəni o qaldı də ki, siz nə bilirsiniz ki, mən icazə almışam, yox almamışam. Vallah elə qəribə insanlar var ki, bildilər, bilmədilər, gəldilər elə yorum yazırlar da, həqiqətən. Çox qəribə bir insanlar var. Yəni mən heç kəsdən icazə almamış. Heç kimi paylaşmaram da, heç kimi kiminsə icazəsi olmasa, o da qalaqə toy videosu, məsəl üçün, gəlin Yəni özündən icazə aldım, özü də videolarını yolladı. Qohumdur, ən yaxın qohumumdur. Özü də videolarını yolladı, mən də paylaşdım. Yəni ki, icazə almışam, narahat olmayın. Yəqin onu yazan, elə bilib ki, indi mən bu videonu hardansə götürüb paylaşmışam. Onu demək istəyirəm ki, xeyr, mən heç hardan videonu götürməmişəm. Sadəcə olaraq özü icazə veribdi, mən də paylaşım etmişəm. Yani hiç kimin videosunu izinsiz paylaşmamışım. bir az un tökəcəm bir qabın içərinə. köməkçisi də gəldi. Burdan salam deyir hər kəsə. Tamam, salam. Hamiya salam. Hə, sonra keçəy hazırlayaq. Deyir, ver mən qarışdırım. Dedim, yaxşı, verim, qarışdırısan. 2 ədəd yumurtanı. 2-3. İndi isə gəl istiotları tökək. Biz acı xoşlayırıq. Ona görə acısını biraz bol eləyəcək. Biraz üstüye tökək. Onu bu Onu kokasını mu da görəcəm. Biraz paprika tökək. Sen karıştırarsan. Biraz da bu da üstüye Biraz da üstüye <laughs> tökək. Bu stürt pres sarısaqlıdır deyər. Ona görə bunu təzə almışam. Yəni suyunu töküb qarışdirsən, tez qarışdır uylar içərisində xamırlaşsın. Belə El mama qarışdirsən, bir də, surasın, də su səndəyişdirsən. Bir az da su gətirəm mamaya. Tezlə tezlə. Tut. Altı qonduqtu. Bir kez, bir kez. Getirin özü. Ay tuzu töktük Yusuf, tuzu töktük. Hiç defa hazır değil, bilmiyorum ne olacak. Ya yaxşı olacaq, ya pis olacaq. Mən su ilə hazırladım. Kefir ilə hazırlayanlar da var. Amma mən su ilə hazırladım. İndi isə qanadı, toyuqun sinətini həmçə tökürəm. Hazırladığım bu qarışımın içərisinə. Budur. Yaxşıcı qarışdır. qazanımı qoydum. İsmiə. İndi bilmirəm bu daki biraz keçəndən sonra qıraqları yanır. Ona görə bilmirəm nə tər olacaq. Yağı əlavə etdim. İstəyirəm ki belə ensiz qazan olsun. Biraz hündür olsun ki yağı çox qopalmasın. Enli qazan olsa nə qədər yağ töysəm də yağı çox aparacaq. Un götürmüşəm. Biraz da suxarıq tökrəm. хааркинуу боолей лээ чи тат доош dadının ləzzətini bilmirəm necə olacaqdı amma ki görünüşü pis görünmür. Gəşəng görünür. Eyni keyfisizdəki kimi görünür. Amma dadını bilmirəm necə olacaq. Bir az da qızarsın ki belə tamdov istəyimiz kimi alınsın da. Hazırladım, çox gözəl alındı. Qəşəng xırçıntılı. Onu da dedim ki, bircə acısı çox-çox az oldu, amma kamerada niyə belə qəşəng görünmür, bilmirəm. Kameram nəsə son vaxtlar yaxşı çəkmir. Ha, onu da dedim ki, bircə acısı az oldu. Biz bol-bol acılı xoşluyuruq da. İstiotumuz da tam belə acılı deyil idi. Çox qəşəng alındı. Dadı ləzzəti çox gözəl idi. Bircə acısı çatmırdı. Bələ hazırladım. Sizlər də hazırlayan, göz haqqınızı da halal edin. Bu günlük də məndən bu qədər olsun. Sağ olun. Allah hamanət olun. İnşallah gələn bir videoda görüşməyə gümdülər. Sağ olun. Hələlik.